Efirdə Telegraf.com'un 15.00'a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Sərhədçilərimizi qətlə yetirən İran vətəndaşı zərərsizləşdirildi. Bayramovla Çavuşoğlu telefonda danışdı. İtkin düşən daha bir əskərimizin nəşi tapıldı. Türkiyədə hərbi bazaya hücum edildi. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı Ermənistanın tələbini müzakirə etdi. Mayın 15-də Azərbaycan dövlət sərhədini pozaraq dövlət sərhəd xidmətinin iki hərbçisini qətlə yetirən İran vətəndaşlarından biri zərərsizləşdirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Ehsan Zahidov Telegraf.com-a bildirib ki, Daxili İşlər Nazirliyinin daxili qoşunlarının və dövlət sərhəd xidmətinin əməkdaşlarının keçirdiyi birgə əməliyyat axtarış tədbirləri nəticəsində Yardımlı rayonu ərazisində dağlarda gizlənən İran vətəndaşlarından birinin yeri müəyyən edilib. Stat, o təslim olmayaraq hərbi qulluqçulara silahlı müqavimət göstərib. Bu səbəbdən həmin şəxs zərərsizləşdirilib. Statın sonu. Bugün Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov ilə Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu arasında telefon danışığı olub. Bu barədə Türkiyə Xarici İşlər Nazirliyi məlumat yayıb. Telefon danışığı zamanı Qarabağdakı son proseslər müzakirə olunub. Nazirlər eyni zamanda Fələstindəki hazırki durumla bağlı fikir mübadiləsi aparıblar. Azərbaycan Respublikası Baş Prokurorluğunun və Respublika Hərbi Prokurorluğunun rəhbərliyinin nəzarəti ilə Azərbaycan Respublikası Silahlı Qüvvələrinin itkin düşmüş hərbi qulluqçularının tapılaraq şəxsiyyətinin müəyyən edilməklə doğmalarına təhvil verilməsi istiqamətində intensiv əməliyyat istintaq hərəkətləri həyata keçirilir. Bu barədə Respublika Hərbi Prokurorluğunun mətbuat xidmətindən bildirilib. Hərbi prokurorluq orqanlarının və Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşlarının iştirakı ilə silahlı qüvvələrin hərbi qulluqçularından ibarət axtarış qrupları tərəfindən itkin düşmüş hərbi qulluqçularımızın axtarılması istiqamətində müntəzəm iş aparılır. Bundan əvvəl verilən məlumatlara əlavə olaraq bildirilir ki, Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşları ilə birgə həyata keçirilən əməliyyat istintaq tədbirlərinin nəticəsində itkin düşmüş daha bir hərbi qulluqçunun müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu əskər İbrahimov Təbriz İsmayılovlunun meyiti tapılaraq şəxsiyyəti müəyyən edilməklə adiyyəti üzrə verilməsi üçün zəruri tədbirlərin görülməsi təmin olunub. Türkiyənin Diyarbəkir vilayətində hərbi hava qüvvələrinə məxsus 8-ci hərbi bazaya hücum edilib. Bu barədə Türkiyə Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, 2 maket təyyarə ilə edilən hücumun qarşısı alınıb. Hərbi bazaya heç bir ziyan dəyməyib. Türkiyənin Daxili İşlər Naziri Süleyman Soylu isə bildirib ki, hərbi bazanın üzərində 2 maket təyyarə zərərsizləşdirilib. Şəxsi heyət arasında xəsarət alan yoxdur. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının Xarici İşlər Nazirləri Ermənistanın Sünik bölgəsindəki vəziyyətlə əlaqədar tələbini müzakirə edib. Bunu Rusiya Xarici İşlər Naziri Sergey Lavrov bildirib. Lavrov düşənbədə Tacikistan Xarici İşlər Naziri ilə keçirdiyi mətbuat konfransında deyib ki, dünən Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı Xarici İşlər Nazirlərinin işinə qeyri-rəsmi rejimdə başlayıblar. Stat. Dünən axşam təşkil olunan iclasda erməni həmkarlarımızın tələbinə baxdıq. Bu tələbə uyğun olaraq İrəvan ilə Bakı arasındakı münasibətləri müzakirə etdik. Statın sonu.